Prezident İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevdan Bakı şəhərində ev istəməsi məsələsinə aydınlıq gətirib. Ölkə azınlığın əməkdaşı ilə söhbətində o, bunun jurnalistlərin uydurması olduğunu bildirib. "Belə bir məsələ yoxdur. Biz heç yerə ev üçün müraciət etməmişik. Bu, bəzi jurnalistlərin uydurub yaydığı xəbərlərdir." deyə Quliyev bildirib. "Əməkdaşımızın gələcəkdə belə bir müraciət etmək fikriniz var?" sualına o belə cavab verir. Hələ ki belə fikrimiz yoxdur. Daha sonra o Bakıda ev olsa belə paytaxta köçmək fikirlərinin olmadığını da bildirir. Qeyd edək ki, bir neçə gün öncə Nərmenin anası Aynura İsmailova'nın News24.az saytına video müsahibəsində Prezident İlham Əliyev və 1-ci Vitse-prezident Mehriban Əliyeva'ya Bakıda mənzil üçün müraciət etməsi böyük rezonansa səbəb olub